Bu mezarda şehit uyur uyur, gözyaşıyla ana mezar yuyur. Sızıltısın oğlu duyur duyur, gördüm ana yana yana değil. Gördüm ana yana yana. Sızıltısın oğlu duyur duyur, gördüm ana yana yana değil. Gördüm ana yana yana değil. Şehit balam lay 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 lay, İçit balam lay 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 lay. Ayeti varım vay eyvah eyvah. Şehit balam lay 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 lay, İçit balam lay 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 lay. Ayeti varım vay eyvah eyvah. Sönmüş ocaklarda çırak oldu, vətənə dar gündə dayaq oldu. Hüseyn Hüseyn deyib şəhid oldu, beyin ol hərəməynə qonaq oldu. Beyin ol hərəməynə qonaq oldu. Hüseyn Hüseyn deyib şəhid. Allah Rəşad balamızı məkanın cənnət eləsin, ruhun şad eləsin. Allah valideynlərinə, yoldaşına, balalarına səbir versin. Bir balaları balaların adına layiq versin. Allah hamısına səbir versin, gözün versin, yaşasınlar. Həmişə valideynləri yaşasın, balaları yaşasın, övladları valideynlər. Ataların adına layiq övlad olsunlar, cəhrəman olsunlar. Ne deyim, Allah özü yenə də ruhun şad eləsin, mekanın cənnət eləsin. Cəmişə. Allah cəmi şəhidlərimizə ruhu şad eləsin, yerlərin cənnət eləsin. Allah valideynlərinə səbir versin, Allah evlatların qorusun. Günahı xanıma, tamamlı xanıma. Biz analara, biz valideynlərə də Allah olur, səbir versin. Allah şəhidlərimizin mekanını cənnət eləsin, ruhlarını şad eləsin. Düzdür, bir yandan acıdır, evlat dərdi, evlat acısı. Bir yandan da o bizim qururumuzdur, onlarla biz fəxr eləyirik. Allah ruhlarını şad eləsin. Şəhidlərimiz olsun, uzun mədəmlərlər. Şəhidlər haqqında deyiləsə, çox sözlər var. Söz qardaşımdan gedirsə, bütün o silahdaşları, əsir yoldaşları, zabit yoldaşları, hər şey danışdılar. Amma xalqımıza, Allah dağa, ailəsinə, qızlarına səbir edəcək. Bir dənə çalışdığımız onları, ondan sonra onlara xoşbəxtlik versinlar. Atalarımdan özə indi fəxr edirlər, həmişə də fəxr edirlər. Qardaşımdan da fəxr edirlər. Bunlar özə diş dururlarsa, biz də o qədər onlar ki, diş dururlar. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Şəhidi qardaşımız. Antoni Rəşadın. Şəhid qardaşımız bu həyatda olanlar, bizim şəhid balalarımızın böyük qardaşıdır, indi də olur, cənnətdə olan böyük qardaşıdır. Həm də komandirlər. Həm də komandirlər. O, onun şəhidliyə yüksələn vaxtı eşidəndə tanıyanlar hamısı var. Yüksələnlər ki, bu tez gedirlər.
belə də hirslənməyə şeyin lüzum yoxdur. Ona görə ki, bizim uşaqlarımız hamısı ləyaqətlə demişdilər başda, Rəşad oğlanla. Ləyaqətlə demişdilər və düşmanı arxa çevirdilər. Neçə illər keçəcək bizim uşaqlar kimi başda yaşam olmaq və hamısı qalan cavanlarımıza görmək olmaq. Bir qəhrəmanlıq göstərdik. Bizim o söz yox, bizim uşaqlarımız şahid olub ancaq Azərbaycanın huzur oğulları hələ çox. Gelişməyə qadir oğullar hələ çox. Danışmağa çox sözlü ancaq hər bir adamı olur, ona görə ardıcılığı biraz da bitirir. Mən şəxsən öz ailəm adımdan, bütün şəhid valideynlərə adımdan, Rəşad qardaşımızın valideynlərinə, qardaşlarına səbir deyirəm, gözümlü olsunlar. Yaşasınlar ki, Rəşadın, yaşayaq ki, Rəşadın, yaşadar. Allah ordumuzu qorusun, qazilərimizə şəfa versin. Kim ki, bizim şəhidlərimizin mərasimlərində iştirak edir. Başda icra başçımız olmalı. Hamısına öz təşəkkürümüzü bildiririk.